az enerji mövzu eləyik. Möhtərəm cənab prezident, ilk növbədə Azərbaycan enerji sistemində yaranmış qəza vəziyyəti ilə əlaqədar olaraq çox dərin narahatlığımızı bildirməklə yanaşı sizdən və eyni zamanda Respublikamızın enerji tələbatçılarından üzr istəyirəm. Eyni zamanda enerji sistemində baş vermiş qəza ilə bağlı vəziyyəti təcili olaraq nəzarətə götürdüyünüzə görə sizə dərin minnətdarlığımızı bildiririk. Son 15 ildə energetika sektorunda sizin rəhbərliyinizlə dövrüm tələb... Son 15 il ərzində nələr görülüb? Sən deyilən qəzanın səbəbləri nədir? Və nə üçün ölkəni qaranlıq bürümüşdür? Səbəblər nədir? 03.07.2018 tarixdə və ondan əvvəlki vəziyyətlə bağlı məlumatı təqdim eləmək istərdim. İyun ayının gündəlik elektrik istehsalını götürdükdə ayın əvvəlində biz görürük ki, 50 milyon, 55 milyon arasında gündəlik istehlaka enerji verilmişdir. Son bir həftə ərzində isə bu rəqəm 70-75 milyona qalxmışdır. Təxminən 40% birdən-birə bu qəzanın səbəbi ola bilməz. Qəzanın bəziləri bunu isti hava ilə bağlayırlar. İndi bizdən də daha isti ölkələr var. Burada belə qəzalar baş vermir. Və baş verəndə ölkələrin enerji sistemi çökmür. Yenə də deyirəm, qəza baş verə bilər. O qəzanın da fəsadlarının aradan qaldırılması işləri də aparılmalıdır və aparılır. Ancaq bir qəzaya görə bütün ölkənin enerji sisteminin çökməsi bu böyük səhvdir, yumuşaq desək. Bizim indi kifayət qədər enerji gücümüz var. İndi mən giriş sözümdə bunu qeyd elədim. Təkcə 15 il ərzində 2500 megavat gücündə elektrik stansiyaları yaradılmışdır. Biz indi xarici ölkələrə elektrik enerjisini ixrac edirik. Ona görə isti havalarla bağlı istehlakın artması qəzanın səbəbi ola bilməz. Qəzanın səbəblərini komissiya araşdıracaq. Qeyd etdim ki, bu məqsədlə komissiya yaradılıb və siz sadəcə olaraq utanmalısınız. Xalq qarşısında, ölkə qarşısında insanlara bu qədər əziyyət vermişsiniz bu isti havada. Metroda qalanlar, qocalar, uşaqlar, qadınlar, xəstələr, liftlərdə qalanlar. İqtisadiyyata nə qədər böyük ziyan vurmuşsunuz. Təkcə neft şirkətinin indi burada deyilən ziyanını hesablasaq, nə qədər böyük iqtisadi ziyan dəyib ölkəyə. Mən bu qədər bu sahəyə investisiya ayırmışam. Dövlət investisiya proqramında hər il bu məqsədlə böyük vəsait ayrılır. İndi yeni elektrik stansiyaları tikilir. İndi Şimal 2 elektrik stansiyası tikilir. 30 stansiya tikilmişdir son 15 il ərzində. Elə bir sistem qurulmalı idi ki, bir qəzaya görə ölkənin enerji sistemi çökməsin. Nə üçün Bakıda, Sumqayıtda, qeyd etdiyim kimi bölgələrdə istifadə verilmiş elektrik stansiyaları o qəza baş verəndən sonra fəaliyyətini dayandırdı. Bunun səbəbləri var. Haqqında siz danışmalısınız. Bunun izahatını siz verməlisiniz. Yoxsa mənə indi verilən məlumat ki, havalar isti keçir, istehlak artır. Bu məni qane edə bilməz. Qətiyyən.